Xəbər verdiyimiz kimi ötən gün müğənni Aslan Hüseynov ağır yol qəzasında dünyasını dəyişib. Bir az xəbər verir ki, hər kəs Aslanın ölümündən kədərlənib. 55 yaşlı mərhumun 2 övladı var idi. Bir neçə gün öncə Aslan sosial media hesabında qızının görüntülərini paylaşıb. Görüntülərdə Aslanın qızı sözləri ilə izləyiciləri kövrəldir. Sən gəldin, mən yatmışdım. Niyə məni oyatmadın səni görüm? Mən səni görmək istəyirdim.